Yemek. Lənkərana gələsən. Lənkəran ləvəngisini Can Azərbaycan proqramının izləyicilərinə göstərməmiş gedəsən. Görməsinlər ki, Lənkəranda ləvəngi necə bişirilir. Olmaz. Lənkəranda öz ləvəngisi ilə ümumiyyətlə bütün Azərbaycan xörəklərini bişirməkdə məşhur olan Famil Usta. Xoş gördük sizi Famil Usta. Necəsiz? Yaxşı, çox sağ olun. Niye heyecanlanırsınız? Həmişə bişirdiyiniz yeməyi bişirəcəksiniz. Yaxşı bişirərik. Biz istəyirik bugün bişirək toyuq ləvəngisi. Göstərək nə gedəcək içinə. Toyuq ləvəngisi bişirəcəksiniz bizə, balıq ləvəngisi deyil. Yox, toyuq ləvəngi bişirəm, balıqdan başqa bir şey hazırlayacağım. Göstərəcəyik də sizə. Hə, görürəm, bayaq balığı qoydunuz. Balıq olacaq, amma bilmirəm nə bişirəcəksiniz. Mənə də maraqlı olacaq. Onda mən çəkilirəm Famil Usta. Və qıraqdan tamaşaçılarımızla birlikdə izləyirəm, görüm necə bişirilirsiniz ləvəngini ki, sizin ləvənginiz deyirlər ki, daha ləzzətli olur. Əlbəttə ki, çox ləzzətlidir ləvəngimiz. Yaxşı, baxarıq. Görürəm ki, siz çox ləvəngi ilə maraqlanırsınız. İstəyirəm ləvəngini birinci bişirəm sizə, göstərəm. Ləvəngi birinci toyuq yuğulur, təmizlənir. Bunun üçün bir də lazımdır ki, düz istiyot turşu. Turşuya düz vururam. Biraz acı biber vururuz. Sonra karıştırırız biraz. Karıştırandan sonra sürtürürüz toyuğun içine ve üstüne. Böyle yaşan kudat seçsin canına. Bu alça turşusudur. Karıştırırız bu hazır şekilde. Sonra da içine ise koz vururuz. Soğan, istiyot, düz. Götürürük bunu. Üçürük belə qəşəng şəkildə qoyuruq toyuğun içinə. Bu oldu bizim ləvəngimiz. Bunu qoyacaq təndirə biz. Artıq təndirimiz bizim hazırdır. İndi göstərərəm sizə necə ləvəngi təndirə qoyacağıq biz. Hazırdır, qoyuruq bu şəkildə təndirə. Təndir çox isti olmamalıdır. Təndirimiz sərin olmalıdır bir balada. Toyuq ləzzətli bişməlidir. Tez sümüyünə kimi dadlı olsun. Yəni çox isti olmasın təndir. 1 saat 20 dəqiqə toyuğumuz hazır vəziyyətdə çıxardırıq. Onda olacaq əla. Ləvəngimiz təndirdə bişməyə getdi. O təndirdə bişənə qədər, lap yazığım gəldi toyuğa deyəndə ki, o təndirdə bişənə qədər, ləvəngi təndirdə bişənə qədər balıq sırdağının necə hazırlanmasını indi Famil Usta göstərəcək bizə. Famil Usta necə hazırlanır? Biz balığı götürürük birinci. Uzun istiyotunu vurandan sonra, bizdə hazır şəkildədir bu, göstərir qısa şəkildə. Uzun istiyotunu vurulandan sonra balıq qızardılır. Sonra qızardılandan sonra götürürük pomidor, alçadır, sarımsağdır, cəfəridir, bir də avqura. Avqura olmadığı üçün bizdə limon var. Biraz limon sıxırıq üstünə. Atırıq dəmə onu. Dəmdə 15 dəqiqədən sonra balıq sırdağımız hazır olur. Famil Usta, hansı balıqdan olmalıdır onu bilmək istəyirəm. Bu bizim ağ balığımızdır. Ancaq ağ balıqdan olur bu yemək? Ağ balıq çox dadlı olur. Balıqdan datlı olur. İndi bu balıq gedəcək qızarmağa. Bələ, bələ, qızarmağa gedəcək. Qızardandan sonra gətirib atarıq dəmə. Onda qızardaq balığımızı.
tane. Sonra bu yemeğin nece hazırlanmasının devamını bize danışarsınız. Bəli, bəli, bəli. Aparaq qızardayım deyir. Sonra göstərər necə yığılır balıq, necə atılır dama. Tamam. Tavanı koyuruz. Sulu yağı tabağa veririz. Sonra işte balığı koyuyoruz tavaya. Balık kızarından sonra atılır dəmi. Balık kızardı. Balığı şimdi atarız dəmi. Balığımız artık hazırdır, kızartmışız. İndi isə başlayırıq. Birinci pomidordan. Pomidor soyulur. Pomidorun qabığı soyulandan sonra pomidor doğranılır. Bu şəkildə. Yığılır tavanın içinə. Yığılandan sonra balıq üstünə bu şəkildə qoyulur. Bu hazırlanandan sonra hər şeyi cəfərisi sarımsağı vurulandan sonra atılır dəmə. Dəmdə qalır biraz. Bir 15 dəqiqədən sonra balığımız olur hazır. Sarımsağı xırda-xırda doğranılır. Sarımsağı doğranılandan sonra səpilir üstünə. Sonra buna bir 10 ədədə kimi quru alça tökülür. Sonra zəfərimiz doğranılır xırda-xırda. Belə səpələnir üstünə. Zəfəri çox, nə qədər biraz çox olsa, o qədər dadlı olur. Üstü tamam zəfəri ilə bağlanır. Əgər bizdə avqura yoxdursa, olar ki, bir limon şəkildə bölək. Şirəsini sıxay üstünə. Bu şəkildə qoyuruq. Sonra bizə lazımdır 50 qram kərə yağı. Kərə yağını qoyuruq üstünə. Biraz düz əlavə edirik. Ağzını kip bağlayırıq qapaqla. Və odun üstünə dəmə qoyuruq. Balıq sırdağını qoyduq dəmə. 15 dəqiqədən sonra balıq sırdağı hazırdır. Yiyə bilərsiniz. Nuş olsun. Artıq ləvəngimiz yavaş-yavaş pişir, pişmək üzrədir. Balıq sırdağımız artıq hazırdır, yeyilə bilər, nuş olsun. Famil ustanın əllərinə sağlıq. Artıq ləzzətli lənkəran yeməkləri hazırdır və süfrəmizi bəziyir. Qarşıda yeni il var. Mən bütün Türk dünyasını qarşıdan gələn yeni il münasibəti ilə ürəkdən təbrik edirəm.